Sənə qədər rəhmət və sıxılmış ışık. Heç bir əməlimizə güvənmir ya Allah sən şahidçəm bu qədər gecəsidirəm. Mənə qoşulursunuzsa mən Sünuduzdan danışıramam da. Böyük bir cürət elirəm. Onda qəb Allah bağışlasın sizlə mənə icazə verin. İlah heç bir əməlimə mən güvənmirəm ha. İlah belə bir əməlim yoxdur ya gətirin verim sənə deyim buyur. Bu əməlimə görə mənə apar dəyimdə de var səndəndir. Amma bir şey biliram ki, saf sevmişik əlbəttə. Dümran o tərəfdə ayrıq böyük söz olar, amma sevmişik oları sən bilirsən ya Rəbb elə Allahım biz səmimi ağlamışıq İmam Hüseyn ağaya. Biz doğurdan ağlamışıq Xanım Fatiməyə göz yaş tökmüşük. Layiq olmasaq da dillər o 3 dəfə ki dayandın Bəşər niyə 3 dəfə dayandın deyir hər üçündə 3 üç dənə ayə yadıma düşdü dillər hansı ayə dedi elə ki birinci dayandım yadıma bir ayə düşdü varab bu kəli qafur zur rahme sən rəbbim bilirsən nə qədər rəhməti böyükdü dişəs gəlmədi getdim ikinci dəfə dedim bu ayə yadıma düşdü va men yəx verussunu billallah Görürsən, bəşərin günahını Allahdan bağış, başqa kim bağışdırar ki? Kim bağışdırar məni ya Rəbb el-aləmin? Kim? <laughs> Allah məni kim bağışdırar ki səndən başqa? Yenə gördüm cavab gəlmədi. Axırda bir dənə də ayə yadıma düşdü. Bunlar mesajdır ya bizə. Bu ayəni deyə bilərsiz bu gecə. Dedilər hansı ayətə düşdü? Qul. Dedim Allah özü demişdi belə bunu ona görə dedim. Kul <laughs> ya ibadiyallazina asrafu ala enfusihim la taqnatu min rahmetillah. Ay günahkar bendeler, ay isyan eden bendeler. Allah'ın rahmetinden meyus olmayın. Bunu diyende Allah'tan seda gelir, dayandırın onu. <gülüyor> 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 ben de deyirəm, yerimiz, öz yerimiz. Kul yaibati yəni ki əsrafu ala anfusih. Allah üstündəmisə. La teqnatum min rahmatillah, mənim rəhmətimdən məyus olmayın. İsim Allahın qapısına bir şəxslə gedib bu gecə. Razı olsunsa qoşulaq bir yerdə gedək. Peyğəmbər Ramazan ayın fəzilətlərindən danışırdı. Əmirül-Müminin də ordaydı, başqaları da ordaydı. Danışdı, danışdı, danışdı. Əmirül-Müminin qayıtdı, "Ya Rasulullah" dedi bəni. "Bu ayin dedə ən fəzilətli əməli nədir?" Peyğəmbər buyurdu, "Aliyə can, bu ayin ən fəzilətli əməli haramlardan çəkinmək. İlahi qoru bizə haramlardan, ya Rabbi aləm." Bunu dedi, biraz keçdi Rasul Əkrəm başı da ağlamağa dəfə əmirül möminə deyəyə Rasulullah niyə ağlıyırsan? Dedi: "Əliycam, bu ayda səni şəhid eləyəllər. Ramazan ayında." Bəd bəxt bir insan səni şəhid eləyər, vurar səni, zərbət deyər səni. Orda əmirül möminin bir sözü idi. Bax, ona görə bu qədər danışmışam. Dedi: "Və zālika fī salāmatin min dīnī. Aqibətim yaxşıdır." dinim hər şey yerindədir zalika fi salamətim dinim aqibət sonluq yaxşıdır dedi əli can əlbəttə ondan sonra peyğəmbər başladı danışmağa əliyə dedi ya ali mən qətələkə faqat qətələni səni öldürən mən öldürdüm <laughs> bu gecələ bil peyğəmbəri də vurublar ya rəbbə و من ابغزه که فقط ابغزنی سنه قذبلندرم منی قذبلندرم و من سب فقط سبنی بنی سویان تحقیر الیم منی سویم لئنک منی که نفسی سن منم سن سن منم جانم سن روحو من روحی روحون روحم نان تینتو که من تینتی تینتون تینتم نان اینالله تبارک و تعالی خلقتنی و که يراتدي, يراتدي, سيدي, سيدي, gördü, اماما, və stefani və iyaka səni də yaratdı, məni də yaratdı, səni də seçdi və məni də seçdi. Məni peyğəmbərliyə layiq gördü sən imamə, imamətə layiq gördü. Amma bu keçələr, əzəmətli keçə peyğəmbər evdə iləşmişdi. Əmirul-möminin başqaları da var idi. Ləhəzətə Cəbrayil nazil oldu. Dedi: "Yarəsulullah, hamı evdən çıxsın Əli'dən başqa. Özün sən qal. Hamı çıx". Səndən sözüm var, Əliyə deyəcəsən. Peyğəmbər və Əli qaldı. Həmdə çıxdı. Onun sözü Cəbrail iki sözlü idi. Dedi. dedi ikisini də Əliyə çatdır. Peyğəmbər birinci dedi. Cəbrail dediyini dedi. Dedi Əli can, birinci məsələ budur. Həzət Cəbrail dedi ki, məndən sonra xilafət sənin olduğunu təqdirdə sənə yetişməyəcək məgələ səbr eləsən o minəziyyətə. Əmirül möminin deyir dedi ağacan. Allahdan gələn çətinlik, təqdir hamısı mənə xoşdur. Bu birinci. İkincinici deyəndə deyillər belə yazırlar: "Xoşiya aleyfi Əmirül möminin qəşəliatı." Yığıldı yerə. <laughs> Yığıldı yerə. <yıran. gülüyor> nə dedi görəsən Əmirül mömin nə ki? Əmirül Möminə qəşhlədi. Deyilər ikinci cümlə bu oldu. Əziz Cəbrail peyğəmbərə dedi ki, dinəm bunu Əliyə. Səndən sonra, yəni peyğəmbərdən sonra xanım Fatiməyə əziyyət verəllər. Vurarlar xanım Fatiməni, mən də çox getmirəm. Deyil, bunları eşitdi, nələr dedi peyğəmbər, orada qəşhlədi. Yəni Zəhranın o anlarına dözə bilmədi. Zəhranın o anlarına dözə bilmədi. Çox çətin anlar idi. Dillər Əmirül Mömininin müsibəti daha ağır idi İmam Hüseynin müsibətindən, belə deyirlər alimlər də. İc məzlum deyirlər Əlidir. İmam Hadinin bir ziyarətnaməsi var Əmirül Mömin haqqında. Əs-səlamu əleyk ya valiyallah, ənta əvvələ məzlumin. Ay Ali, sən ilk məzdumsan, ilk məzdumsan. Bəli, İmam Hüseyn çox əziyyət çəkdi, çox müsibətlərə qatlaşdı. Mən onu demirəm ki, çox çətin oldu, amma xanım Fatimənin müsibəti hara? Görünməz müsibəti idi. Dillər belə nəql edilir tarix alimi, tarixçilər ki, İmam Hüseynəğa son anlarda qətlə yetirdilər qeymalara sorudan ot vurdular bir nəzəriyyə budur belə nəqlililər elə ki imam Hasan yıxılıb qalmışdı yerdə qoy bir dənə aşıraya da gedək çıxaq bir kəlmə deyim dilərək imam Hasan yıxılıb qalmışdı yerdə hələ qorxurdular hücum eləsinlər gələ bilmirdilər sanki ağanın heybəti əzəməti tutmuşdu amma nanaciblər neynirdi uzaqdan daşatırdı ağaya məktəldə niz atırdı, nəsə atırdılar. Orda bir nəfər qayıtdı ki, istəyirsizsə biləsiz, Hüseyn şəhid olub yoxsa yox, hücum eləyin xeymlərə. O xeymlərə hücum eləsiz. O görsə qalxar ayağa. O sonanlarda qoymaz belə. Dey elə ki, xeymlərə tərəf hücum elədilər. Əm Əhsən ağa sonanların yaşırdı. Bir gözünün ucu ilə baxdı xeymlərə tərəf. Bir tər əllərini qoydu yerə, qaldırdı başını. Ded ayna nə içiblər? Əşomosə dininiz yoxdursa azad insan olun. O anları görə bilməmüsən. Amma bu qədər müsibətlərlə yanaşı dillər Əmirül Möminə müsibəti daha ağırdı. Baş bu keçəcəydi. Gəldi Ummu Gülsümün evinə. Mən bu sözlərlə bitirirəm. Gəldi Ummu Gülsümün evinə. Ummu Gülsüm deyir: "Atam namaz qılmağa başladı. Birinci namazı qıldı." Belə ki, iftarın vaxtı çatdı, namazı qıldı, namazı qalandan sonra deymən, süfrəyə süd qoymuşdum, çörəy qoymuşdum, duz qoymuşdum. Ağa deyil iftardan namazı bitirən kimi üzünü çevirdi. Dedi, "Qızım, o 2 dənə yeməyindən birini götürərsən, ya duzu götür, ya südü götür." Deyir, Ümmü Cəlsim belə ki, götürmək istəmirdi sanki. Dedi, "Qızım, andolu Allah'a iftar eləmirəm onlardan birini götür." Mən özümü peyğəmbərə bənzədirəm. O məsudu dii götürdü, biraz iftar elədi. İftar eləyəndən sonra dillər baxdı biraz səmaya. Biz oturduq səmaya. U buculsub deyir, baxıram atam nəsə danışır. Eşidirəm deyir, vallahi and olsun Allah'a. Ma kəzibtu və ma kuzibtu. Nə yalan deyirəm, nə peyğəmbər mənə yalan deyir. İnna laylata lətifatu. Bu o gecədir titir qız gəldi ümuculsun ata nə danışırsan belə nə oldu baxı titib bala o gecə dələ <laughs> <laughs> getdim bu keçəcə Zeynəbün qapısına Ayzə ilə bəsəvəndlər gedilə məhəmməd Hüseynim amma sənin qapısına uşaqların, o övladların daha doğrusu çətin gecəsidir. İmam Hüseyn ağanın, İmaməsinin, xanım Zeynəbın çətin gecəsidir. Ondan sonra dedi: "Allahumma barikli fil mawt, ölümümü mübarək eləm." Ondan sonra dedi: "Bala mən gedirəm." Sübtan qabaq evdən çıxdı. Evdən çıxanda deyir, həyatda olmaq heyvanlar gəldi. Ətrafına sığıncağını Bir az keçdi, qapının dəmirinə ilişdi əbası. Sanki alam qoymurdu Əli getsin. Nə cəmaadat qoyur. Nə alam qoyur ki, Əli getsin. Əmirul-möminin gəldi. Məciddəki yatanlar var idi, oyatdı bəzilərini. Yunanıca jübə deyirlər, yatmışdı, üz üstə yatmışdı, onu da oyatdı. Dedi, belə yatmazlar. Ondan sonra gəldi, bir az müstəb namaz qıldı, yenə təzədən qalxdı, səmaya baxdı. Onun sonra dedi: "Sən şahid sən gecə ilə danışmağa başladı. Dedi, sən şahid sən bu vaxt heç vaq əlini sən oyaq yatan halda görməmisən." Və keçdi süb azanı verildi. <laughs> Ağə gəldim namazı. Keçdi namaza namazın tərəfi. Namazın rucusu o axırıncı ruku idi. Əlinin səcdəsi və səjdədən qalxanda qılınc da gəldi. Zərbəti vurdu, möhkəm vurdu Əmirül Möminin başına, dillər səs gəldi. La hutmatəllah arkanul huda, and olsun aləmlərə, qəlb olan Allahı ki, hidayətin sütunlarısındır qətilə ibni ammiyəl mustafa ibni ammil mustafa peyğəmbərin əmisi oğlu ali qətilə aliyil murtəza aliyil murtəza şəhid oldu vallahi ali aliyni vurdular zərbətlədilər nə səhnədir bu səhnə ya rəbbəl aləmin indi gətirməli də evə bilmirəm necə qarşılayacaq xanım zeynəb وان نارا نجهير امام سأل امام حسين الا لعنه الله على القوم الظالمين <laughs>